Hamınıza salam kino həvəskarları. Bu gün sizi zaman maşınına mindirib Hind kinosunun qızıl dövrünə, əfsanəvi bir ismin həyatına aparırıq. Onu hamı tanıyır. Göy gözləri, saf gülüşü və qəlblərə toxunan kədəri ilə Raj Kapoor. Bəziləri ona Şərqin Charlie Chaplin deyirdi. Bəziləri isə sadəcə avara. Amma o təkcə bir aktyor deyil, bütün bir sənət məktəbi idi. Bəs 1924-cü ildə Pişəvərdə başlayan bu hekayə necə oldu ki, bütün dünyanı fəth etdi? Gəlin bu dahi sənətkarın həyat yoluna birlikdə nəzər salaq. Raj Kapoor sənətçi ailəsində doğulmuşdu. Atası Prithviraj Kapoor teatrdan gələn böyük bir ustad idi. Lakin Rajın yolu heç də asan olmadı. O işə ən aşağı pillədən, çəkiliş meydançasında klaket vuran bir köməkçi kimi başladı. Hətta bir dəfə rejissorun ona şillə vurduğu da deyilir. Lakin bu inadkar gənc ruhdan düşmədi. Cəmi 24 yaşında Hindistan kino tarixinin ən gənc rejissoru oldu və öz studiyasını məşhur Raj Kapoor filmsi qurdu. Onun ilk böyük uğurları Ağ və Barsat filmləri ilə gəldi. Bu filmlər sənətdə yeni bir nəfəs idi. Və 1951-ci il Avara filmi ekranlara çıxır və hər şey dəyişir. Raj Kapoorun yaratdığı balaca adam obrazı yırtıq ayaqqabılı, amma təmiz qəlbli gənc milyonların sevgilisinə çevrilir. Bu film sadəcə bir sevgi hekayəsi deyil, cəmiyyətdəki sinfi fərqlərə qarşı bir üsyan idi. Hakimin oğlu hakim, oğrunun da oğlu oğru olmalıdırmı sualı o dövrün insanlarını dərindən düşündürdü. Mahnılarını isə hər kəs əzbər bilirdi. Təsəvvür edin, o dövrdə SSRİ-yə səfər edəndə minlərlə insan onun maşınını əlləri üstündə daşıyırdı. O həm Çində, həm Türkiyədə, həm də Azərbaycanda əsl xalq qəhrəmanı idi. Kapoorun filmlərindəki vizual estetika bu gün belə heyranlıq doğurur. Onun Nərgis ilə olan ekran dueti dünya kinosunun ən romantik və səmimi tərəfdaşlıqlarından biri sayılır. Mira Nam Joker filmi isə onun həyatının ən şəxsi və ən kədərli layihəsi idi. Bir klon gülsə də içindəki ağrını gizlətməsi əslində sənətkarın öz taleyi idi. O qadın obrazlarına xüsusi hörmətlə yanaşır, onların gücünü və gözəlliyini ön plana çıxarırdı. Sangam filmi ilə isə rəngli kino erasında öz ustalığını bir daha sübut etdi. Raj Kapoor 1988-ci ildə növbəti mükafatını alarkən vəfat etdi. Lakin o arxasında silinməz bir iz və nəhəng bir Kapoor nəsli qoyub getdi. Bugün Bollywoodun parlayan ulduzları onun nəticələridir. O bizə öyrətdi ki, həyat həm güldürür, həm ağladır, amma hər zaman ümid etməyə dəyərlidir. Bəs sizin üçün Raj Kapoor hansı film ilə yadda qalıb? Şərhlərdə bizə yazın və videomuzu bəyənməyi unutmayın. Növbəti videolarda görüşənədək.